haqqında çox şeylər hələ məlum deyil. Hə, o da maraqlıdır. Və danışarsınız mı ki? Yox, danışmırıq. Hadisəsi haqqında. 2003-cü il. Bir ayrı söhbət eləsin. Niyə danışmazsınız? Biz o 2003-cü il hadisələri haqqında bilirsiniz ki, xeyli danışmışıq. O cümlədən məhkəmələrdə ifadələr verir. Məhkəmələrdə danışılan şey materiallar çıxarılıb. Məsələnin vizual tərəfi barədə en sayda obyektiv sənədlər var, video kasetlər var, onlarla. Yəni, əslində məsələnin o konkret təfərrüatları barədə çox məlum olmayan bir şey yoxdur. Amma məsələnin pərdə arxasında qalan və 2013-cü illə bağlı elə şeylər var ki, bəli, məhz onlar yəqin ki, danışılmayıb, bəziləri heç vaxt danışılmayacaq nə qədər bir iddialar var. Onlar da bu hakimiyyət gedəndən sonra danışılacaq. Onda da bilirsiniz, bəzi adamların şəxsi təhlükəsizliyi ilə, həyatı ilə bağlı məsələlərdir. Və düzgün, yəni mən sadəcə onu qeyd eləməyə kifayətlənim ki, hakimiyyətdəkilər ola bilsin, bəzi təfərrüatları bilmirdi. Amma dəqiq bilirdilər ki, hakimiyyətin ciddi şəkildə getməsi təhlükəsi var. Və belə bir təhlükə var idi. Yəni, o vaxtı hakimiyyəti götürmək, xüsusən seçkidən artıq xalqın səsini aldıqdan sonra legitim olan hakimiyyətə yiyələnmək, yeni qüvvələrin, konkret istiqamətlərin prezidentliyə gəlməsi kifayət qədər real idi. Niyə gəlmədi? Və bu təkcə bu, və bunun arxasında duranlar təkcə meydana çıxmış 10-15 min nəfər deyil. Təbii ki, Azərbaycan ordusunda da silahlı qüvvələrdə. Yəni bu məsələ var. Bu sadəcə mən bunu qeyd eləməliyəm kifayətdir. Samir Əhmədov. Soruşur ki, bən abi 2003-cü ildə İsa bəy ilə etibar bəyin razılaşması olmalı idi. Gecə gözə aləm yarışdı bir-birinə. Bizim Azərbaycan bloku sazişin imzalandığını bəyan etdi. Niyə İsa Qəmbər Etibar Məmmədov birliyə alınmadı? Bilirsiniz, bu mənim... Bu da deyirsən çox belə. Mən buna bu suala cavab tapa bilmədiyim və cavab verə bilmədiyim və məni narahat edən ən bəlkə də belə ciddi hadisələrdən biridir ki, bəlkə o vaxt. Nəsə olardı? Deyək ki, Etibar Məmmədovla və Əli Kərimli ilə, çünki Əli Kərimli AXCP-də iştirak edirdi o prosesdə, razılıq əldə olunsaydı, görəsən hadisələr hansısa başqa bir istiqamətə gedərdi. Biz Göyçaydan səfirlərimizə Axsudan və Göyçaydan əvvəl Göyçaydan sonra Axsudan qayıdırdıq. Mən İsa bəyin maşınındaydım, bir yerdə gəlirdik. Seçik qabağım bitikdən. Telefon, İsa bəyin telefona gəldi, Qurban Məmmədovdan. Və dedi ki, demək, mən Etibar bəyin yanımdayam. Görüşmək lazımdır. Təxminən biz bu Şamaxıdan keçmişdik, yaxınlaşırdıq şəhərə. Sonra mən hərdən bilirsiniz, bəzən hadisələrdə bəzi təsadüflər olur. İndi məhz, və səhv eləmirəm, sonra Qurban bəy dedi ki, tək gəl ora. Ya doğru düzgün hələ xatırlayabilirəm. Deyəsən, İbalazadə dedə deyir. İbalazadə deyəsən başında bunda. Yox. Və demək ki, İsa bəy məni gətirdi və biz Sərdar Cağlıoğlu ilə görüşürdük. Çünki paralel olaraq, daha doğrusu, daha çox bu vaxtı Rəsul Quliyev ilə, Demokrat Partiyası ilə danışıqlar gedirdi və razılıq əldə olunarsa Rəsul Quliyev demək, öz tərəfdarlarına müraciət eləsin ki, İsa qəmbəri müdafiə etsinlər, dəstəkləsinlər. Və sözün doğrusu, yəni, şəxsən məndə də belə bir o vaxt təəssürat və təsəvvür var idi ki, Rəsul Quliyevin ətrafındakı qüvvələr daha ciddi, real qüvvələr daha çox sayılırdı və Rəsul Quliyevin çağırışı daha çox bu işə dəstək verə bilər. Demək, İsa bəy getdi, mən də Sərdar bəylə mən görüşdüm və İsa bəy gözlədik müəyyən bir yerdə. Demək, İsa bəy bizlə görüşdü və biz Sərdar mən və İsa bəy getdik olaraq yəni evlərinə. İsa bəy məlumat verdi ki, bəs belə bir görüş oldu və təklif olundu ki, Etibar bəy İsa bəyin xeyrinə demək, İsa bəy müdafiəliyə namizə etdiyi və bir layihə təqdim ediblər. Saziş layihəsi.
Bu təxminən 93-cü ildəki, 92-ci ildəki hadisəyə oxşar bir hadisə oldu. Burada yenə bütün, ola bilsin ki, səbəyin arxivində qalır həmin layihə. Yəni bütün real hakimiyyətin başnazirə verilməsi, səhvlənməsə 2 ildən sonra ya 1 ildən sonra yeni prezident seçkilərinin keçirilməsi, bu tipli təşriflər idi. Sərdar bəy də yəni o vaxt bir yerdə idi. Sərdar bəy zəng elədi Rəsulbəyə ki, belə bir təklif də Amifdən gəlib. Və Rəsul Quliyev, hər halda Sərdar Cavoğlu bizə dedi ki, heç bir qeyd şərt olmadan baş nazir vəzifəsinə demək razı olduğunu və İsaqəmbərə dəstək bəyanatını, çağırışını verməyə hazır olduğunu bildirdi. Səhər saat 11-də səfələmləmsə ya saat 10-da İsa bəy getməli idi demək. Milli İstiqlal Partiyasının qərargahına və orada bu saziş imzalanmalı idi. Yeni Saat Partiyasının divanı toplandığı vaxtı mən də həmin qərargahda idim. Yəni mən hətta deyə bilərəm ki, bir neçə dəfə etibar vermənim zəng elədi ki, bəs İsa bəy gecikir. Divanda, mən divanın içində iştirak eləməmişəm. Divanda həmin o layihə qəbul olunmadı. Yəni o layihənin məzmunu həqiqətən də indi məsələn demək olar ki, əşi ora indi nə yazılıb, məsələn bəlkə də qabirləmək olardı sonra prezident seçildikdən sonra bəlkə başqa bir şəkildə baxmaq da olardı. Hər halda yəni bu cür fikirlər indi səslənə bilər. Və qəbul olunmadı və nəticədə də İsa bəyə getmədi. Rəsul Quliyevlə bu ittifaqda Rəsul Quliyevin baş nazir təyin olunması demək şərti ilə seçkiyə getmək layihəsi qəbul olundu. O belə oldu və indi hadisələr olub qurtardıqdan sonra təkrar edilir. Məsələn, indi bu uğursuz alındı və belə bir situasiya alındı və indi əlbəttə ki, fikirlər irəli sürülə bilər. Şəxsən indi insan öz-özünə düşünəndə belə bir fikir yaranır ki, bəlkə etibarla bir yerdə ittifaq olsaydı daha güclü bir müqavimət təşkil eləmək olardı. Çünki sözün doğrusu, yəni konkret olaraq müqavimət məsələsində düzdür. Xeyli Demokrat Partiyasının adamları tutuldu. Sərdar bəy də bizlə birlikdə yəni həbsdə qaldı. Demokrat Partiyasının sədri baş katibi olaraq. Amma yəni elə də güclü o konkret müqavimət məsələsində elə bir güclü yəni o Rəsul Quliyevin çağırışı ilə qoşulan şəxslər müşahidə olunmadı. Mən hətta hesab edirəm ki, yəni ola bilər Milli İstiqlal Partiyası, üstəlik orada Xalq Cəbhəsi Partiyasından nəzərə almaq lazımdır. Çünki onlar ikisi bir yerdə müttəfiq olaraq iştirak edirlər. Ola bilər ki, məncə. Hə, ola bilər ki, yəni onların dəstəyi daha çox olardı həmin o müqavimət məsələsində və s. İndi bilirsiniz, hadisə olub gedəndən sonra müxtəlif fikirlər, mülahizələr səslənə bilər. Fakt ondan ibarətdir ki, bu şəkildə baş verir. Şəxsən mənim bir mənalı bu məsələdə cavab verməyə çətinlik çəkirəm ki, hansı daha yaxşı olub. Pənah bəy, bəzi şəxsi sualları var. Və Anar Bayramoğlu soruşur ki, o vaxt, yəni 2003-cü ildə məhkəmədə üzünə duran şahidlərdən hansı iləsə deputat olduğu zaman qarşılaşdı. Bu bizim üzümüzə duran olmayı. Bizdə bəzi polislər gətirirdilər. Polis zabitləri və ilaxır. Amma belə deyilsiniz, elə üzrə duranlar olur. Yəni, orada hadislərin hamısı açıq idi. Yəni, nə bizim imtina elədiyimiz məsələlər vardı. Elədiyimiz məsələlərdən imtina eləmirdik. Nə də sözün doğrusu bir gizlədiləsi bir şey vardı. Bu baxımdan, yəni xüsusi olaraq bizim əleyhimizə kimlərsə danos versin və yaxud gəlib şahidlik eləsin. Bu şəkildə olmuyor. Sadəcə olaraq bir qrup vardı və onların da bir çoxu gəlməkdən hətta imtina edirdi məhkəməyə. Polis normal. Yəni, onların bəziləri ki, gördüm ki, o da qışqırır. Yəni, xüsusi olaraq belə bir proses olmuyor və ona görə də ora gələnlərdən mənim də üzümə keçən filan zat, mən Milli Məclisdə deputat olanda da rast gəlməmişim. Bu bir sual var yəni tarixlə bağlı. Aşirin tarixi doğru soruşur ki,
20 yanvar qırğınından dərhal sonra ortaya bir Şərifi məsələsi çıxdı. Yəqin tam yadınızdadır, çünki təklif sizdən gəlmişdi. Şərifi məsələsi ortaya hansı məqsədlə atılmışdı və nəyə xidmət edirdi? Aşirin Tarviyyədoğlu. O kimdir? Bu sosial şəbəkə istifadəsi. Elə mi? Hə. Bilirsiniz, bu sosial şəbəkə iştirakçılarının bəzən yaşı... Deyəsən, o elə təxminən elə siz yaşlardan cəhəsi olur. Bu yaxınlardan Müsavat Partiyasının qarşısında bir dırnaq arası protest mitingi keçirilmişdilər. Mən də yaxınlaşdım, bir neki minöş gəlmişsiniz bura. Sözümün adı var, cavan uşaqdır. Dedi ki, çaşdı ya, bilmem dedi ki, dedim, İsa Qəmbər neyiniyib? Dedi, İsa Qəmbər o vaxtın niyə Milli Məclisdə siqaret çəkirdi? Ümumiyyət, bizdə də bu, cavan uşaq idi, bəlkə də sonra da mən özümlə biraz dedim, bəlkə də işte, belə demək olmazdı. Bunu nəsə bir söz dedim ki, sən neçə yaşın var bala? Uşaq başa düşdüyünü öşdürəm, dedim ki, videoda görmüşəm. Yəni, bu hürmətli Ağaşirin bəyində sözü olmasın. Bizim Sərdar Əlbəyli bu yaxında bir tədbirdə. Yani, onun da bir seritori sualları var, ama mən o sualları oxudum. Bu Sərdar, Sərdar Əlbəyli də bu, eynən bu sualı, elə, bəlkə də elə bu redaktədə. Klasik Xalq Cəbhəsi Partiyasında tədbir idi. Durdu, sual verdi ki, siz 20 yanvarda, yəni 21 yanvarda, 20 yanvarın səhərsi günü Şuşada beyanını ediblər, eləmişsiniz. Bəncə 20 yanvardan sonra olmuyor. Bu, buna nə deyə bilərsiniz? 12-13-dən sonra. Mən də bir iki söz dedim. Yəni, deməli bu Şimali Azərbaycan Demokrat Partiyası məsələsi belədir. Bu dəfələrin aydınlıq gətirilib ki, növbət dəfə sizin bu qazanda da buna aydınlıq gətirək. Demək, bu faktiki olaraq... Peki, o halinizi danışılmalı bir mevzudur. Yox, kısa deyim bunu, sonra maraqlar sizin için bir iki cümlə ilə deyim. Dekabr ayında Xalq Cəbhəsində indiyə qədər də bəzilərini bilmədiyi bir çevriliş olmuşdur. Dekabr ayında. Bu yaxında yer gəlmişdən Rəhim Qaziyevlə sizin bir... Bəli, azadlıq sərnaməsi. Rast gəldim, Rəhim Qaziyev deyəsən biraz yaşlaşıb, çox hadisələr də orada bir-birinə qarışdırıb. Və yeri gəlmişdən bir şey deyim də. Bir çox adam var, bəzilər yəni elə bilir ki, sən bir şəkildə və yaxud ki, bu hər şey ancaq xatirələr və yaxud hansı yaddaşlarda qalan şəkildədir. İndi məsələn, durur pənah bir şey deyir, əvvəz başqa şəkildə deyir. İndi hər ikisi xatirədir, yaddaşdır. Hələ bir cür. Bir-birinə qoyula bilməz. Amma o dövrün hadisələrin böyük bir hissəsi haqqında video kasetlər var, audio kasetlər var. O dövrdə dərc olunmuş, o günlərdə dərc olunmuş mətbuat var. Bizə yaddan çıxardırlar bu məsələləri və demək, danışırlar. Mən o cümlədən Rəhim Qaziyevin bu məsələ ilə bağlıdır, ona görə mən deyirəm. Bu dövrdə faktiki olaraq bu noyabr ayında bir Xalq Cəbhəsinin rəhbərliyindən bir dırnaq arası çevriliş olmuşdu. İdarə heyətin səlahiyyətləri Etibar bəy və bir sıra digər şəxslər elan etmişlər ki, idarə heyəti demək, biraz mədəni şəkildə ifadə eləsək, yəni artıq mövcud deyil. 89-cu ilin dekabrından gəlir. 89-cu dekabrından gəlir. Onun nemət də deyil. Deyil, Xalq Cəbhəsi özünü buraxmışdı, elə deyil. Yəni bu cür... 90-cı ilin... Və... Yox, nemət ümumiyyətlə fantastik şeylər danışır. Və onu yəni orada bir tənqidli bir şey yoxdur. Tənqid eləyəsində bir şey yoxdur. Ondan oturub ancaq elə qoyarsan qabağa gərək ya bir audio kaseti ya dəftəri ya kimisə çıxışın. Bəlkə ondan sonra o bəzi şeyləri qəbul edir ki, hə, belə yox, belə o. Deməli, o dövrdə dekabr, mən Rəhim Qaziyevin qarışdırdığı bilirsən nədir? O dekabrın onunda bir akademiyada müşavirə və dram teatr, dram teatr dekabrın onunda, 9-10-da bir müşavirə və dekabrın onunda da bu dram teatrda bir konferans adına bizim qəbulləmədiyimiz rəsmən. Qeyri-qanuni bir konferans keçirilmişdi. Və o konferansdan sonra da qəbul olmuşdur, qərar qəbul olmuşdur, daha doğrusu müşavirədə ki, Xalq Cəbhəsinin qurultay səlahiyyətli konferansı çağırılsın və orada yeni idarə seçilsin. Demək, həmin o konferans ərəfəsində biz oturduq və hörmətli İsa Qəmbərin rəhbərliyi ilə liberallar, vəziyyəti. Liberallar, biz onlar radikallar. Oğlum, mən orada bir radikallıqlar görməmişəm. Onlar şərti böldülərdi hamısı.
Şəxsidir. Yəni demək biz oturduq təhlil elədik. Ki qüvvələr nisbəti necədir? Olacaq demək konfransda. Yer gəlmişkən mən niyə görə bu məsələlərə diqqət elədim? Həm o konfransın dekabrın 10-dakı konfransı. Həm dekabrın 9-dakı müşavirənin və yanvar ayının 6-sı 7-sindəki demək konfransın Elmlər Akademiyasındakı orada yeni idarə etdi filan seçildi. Onların hamısının audio kaseti də var, video kaseti də var, stenoqram da var. Onlar barədə danışanlara siz deyərsiniz ki, Pənah Divi hamısı da məndədir. Bir də Xalq Cəbhəsinin arxivi məndədir. Siz diqqət edirsinizsə, mənim yazdıqlarıma o qədər də ciddi reaksiya verənlər olmuş. Çünki mən bilirlər ki, xatirə və yaddaşlar yox, hamısının arxasında konkret sənədlər, materiallardır, obyektdir. Demək, indi onları biz açıb töhmürüksə, ortalığa bir çoxların. Bunu hərəkatın maraq və mənafi ilə hamilə edirik. Bu demək deyil ki, yoxdur, mövcud deyil. Deməli, orada bu məsələ ilə bağlı müzakirə edəndə, məlum olduq ki, təminən 20-30 bizim hesablarımıza görə, 20-30% bizim tərəflər var, 20-30% demək, etibar bələdiyyətdə və onun tərəflərlərinin. Amma ortalıqda təxminən bir yarıdan çox qeyri-müəyyən bir hissə var. Hər ehtimala qarşı ki, Xalq Cəbhəsi konfransda biz seçkilərdə ucuda bilərik. O halda bizim fikrimizcə xalq hərəkatının maraq və mənafiləri ciddi təhdid altına düşər. Biz ucuzsaq. Ucuzsaq. Və Xalq Cəbhəsi özünün ideallarından proqram bəramnamə demək, prinsiplərindən uzaqlaşdırıla bilər. Ehtiyat variantı olaraq siyasi partiya elan olunması məsələsi müzakirə olunur. Və belə bir partiyanın, Şimali Azərbaycan Demokrat Partiyası adında belə bir partiyanın təsis olunması layihəsi olur. Hələ 89-un dekabrın 10-undan sonraki toplantı. Yox, bu təxmin olub yanvarın əvvəlində artıq. 90-cı. Evet, 90-cı. Demək ki, konfrans ərbəsi. Həmin o təsis, təsis, yox, mən bunu deyəsin, səbirlərim, ilk dəvə danışıram sənin üçün. Sizin qazanda da nəsə bir təzə şeylər olmalıdır yəni. Həmin, demək, onun layihəsi yazılıbdır, bəyən, yəni təsis bəyanatının. Onun emblemi və s. hətta müəyyən olunubdur və uduzma olarsa, vəziyyətə biz nəzarət edə bilmədiyimiz halda onun həmin konfransda bəyan olunması barədə razı olunub. Biz, məndə də hamısı, yəni bunların hamısı, danışdığım şeylərin hamısı, təkrar edirəm, bunların hamısı var. Nədir embrem, nə idi maraqlı? Onu saxlayasam. Yox, nəsə maraqlı, orada mı? Sonra saxlayaq. Demək, belə bir demək fikir olub. Biz konfransı udmuşuq. O hansı konferansdır? Yonvar konferansı. İdarə heyətinin demək olar ki, hamısı seçilib yenidən idarə heyətinə. Xalq Cəbhəsinin proqram və nizamnaməsi dəyişməyibdir. Nəticəsində oldu o konferans? Yonvar ayın 6-sı 7-si. 6-sı 7-sində o konferans. Demək, o konferansın materiallarının bir əhəmiyyətli bir hissəsi dərc olunubdur. Təkcə mətbuatda yox, həm də ayrıca bulaşıq. Yəni, sadə bir ehtiyac qalmıyor. Və Şimali Azərbaycan Demokrat Partiyası adlı bir qurumun elan olunmasına ehtiyac qalmıyor. Bir daha təkcə eləm. O dövrdə, demək, bu Xalq Cəbhəsinin bizim fikrimizcə prinsiplərinə və məramnaməsinə, ideallarına yad olan adamların və qüvvələrin əlinə keçməsinə, keçməsi təhlükəsinə hazırlanmış variant olur. Ondan sonra demək... Siz o həmin uyar olan qrup etibar bəyin olub da, Rəhim Qaziyev, bəli. Neymət Pənahlı, İndi əsas, Məmmədov. Neymət Pənahlı əsas etibar Məmmədovdan söhbət gedir. Hı. Çünki indi bəzən Neymət bəy ya Rəhim Qaziyev də çox belə o dövr hazırlarından danışanda belə danışır. Əsas yəni o prosesdə lider olaraq və populyar olaraq etibar. Və tərəfdarı olaraq bizdən digər başqa bir qrupun lideri olub, demək, Etibar Məmmədov. Sonra Etibar Məmmədov və Rəhim Qaziyev də seçilibdir idarə heyətinə, yəni onlar da seçilibdir. Və sonraki hadisələr məlumdur, yəni mən onların üzərində dayanmaq istəyirəm. Bu Şadafi məsələsi, 90, ona görə də Şadafinin 90-cı ilin
20 yanvarından dərhal sonra elan olunması məsələsi və s. bu doğru deyil. Rəsmən bu heç vaxt elan olunmuyor. Səhv eləmirəmsə, bu söhbət aradan çıxıb meydana. Səhv eləmirəmsə, rəhmətli Yusuf müəllimin hansısa bir müsahibəsində. Səhmət oğlu. Səhv eləmirəmsə, Azallıq qəzisində, radiosunda verdiyi bir müsahibədə belə bir partiyanın yaranması, ya, bu məsələ barədə məlumat verilibdir. Ondan sonra demək, dəfələrlə Yusuf Səmədoğlu sizin sivizləydi onda, sizin o da bu Şimal Azərbaycan Demokrat Partiyasının təsisi elan olunacağı halda təsis, təşəbbüs qrupunun üzvlərindən biri olmalı idi. Bəli. Belə. Onda belə deyim ki, Amma bu partiya heç vaxt elan olunmuyor. Yox, və bunun güya yanvar ayının xüsusən 20-sində ya 21-də elan olunması dərhal və s. haqqında bu deyilənlər. Tuta tutta sanki. Bu ola bilər ki, indi tuta tut dedikdə, bu dediyiniz radikallar hərəsi bir tərəfdə idi. Amma radikalların hamısı təhbs olundu, Pənah bəyə xalqı. Etibar Məhmədov həbs olundu. Neymət İrana gitti. Sonra ne oldu bu? Rəziyev İrana gitti. Bunların birçok soru olubdur. Ama, ama size hiçbir şey olmadı. Hemen o grup dediğiniz sadefecilere. Belə, şimdi benim mənə belə çıxır. Belə. Deməli, mən o Rəhim Qazıyevin həmin o sizin axırıncı səlnamədəki çıxışına baxdım. Bu cümlədən o Milli Müdafiə Şurası deyilən qurumdan danışılır. Siz bilirsiniz o qurumun rəhbəri kim olub hükümət tərəfdə? Milli Müdafiə Şurası. Bəli. Yox. Özüm sənim. Rəsmən. Rəsmən. Yəni bir var... Ben Neymət deyirəm, mən yaratmışam. Mən ona görə o məsələlərə deyirəm, mən bari nə dedim? Dedim, Neymət deməli... Elə şeylər danışır ki, və elə bilir ki... Bunu yaxşı belə dəli masa formasında eləmək olar bunu. Milli Müdafiə Şurasını və bu barədə Rəhim Qazıyevdən İtibar bəyin məhkəməsində İtibar və Rəhim Qazıyev geniş danışıblar. Və məsələn, İtibar bəyin məhkəmədəki çıxışı, o cümlədən bu Milli Müdafiə Şurası haqqında dedikləri o dövrdə bir jurnal çıxırdı. Demək, səhv eləmirəmsə, məndə olmalı növrəsi. Bu jurnalda dərc olunubdur. Maraqlı var o yazılma sizdə, maraqlı olunub. Əlbəttə ki, bunlar dərc olunub. Bu dövrdə periodik bir jurnal idi. Yəni, Aydın Balayev də onun səhvlərimizə redaktor idi. Yəni, bəzən yaddan çıxardırlar bəzi şeyləri ki, ya, bu məsələ. Və sözümün canı ondan ibarətdir ki, müşahidəbə barədə deyilənlər də bunlar ibarətdir. Konkret olaraq sizin o toxunduğunuz məsələyə mən deyim. Demək, mənim evimə, mən o vaxt yeni günəşdə yaşıyordum, masiv V-də. Ümumiyyətlə, həbslər başlayıb 23-də. Bilirsiniz, həm Rəhim Qazıyev, həm Neymət, məsələn, şəhidlər dəfnində iştirak edib. İştirak ediblər. O vaxt onlar heç kəs həbs eləmədi. Həmin gecə və ondan sonraki günlərdə həbslər həyata keçirilib. Həm rayonlarda, həm Bakıda. Şəhidlərin dəfnindən sonra? Şəhidlərin dəfnindən sonra o vaxta qədər ham ortada olubdu. Və İtibar bəy olmayıb, o da Moskvaya gedib şeylə. Hə, İtibar mənim Neymət və Rəhimi görmüşəm şəhidlər dəfnində. İştirak ediblər. Neymət çıxış edibdir. Demək, bu gecədən tutmuş fevral ayının təxminən səhvlərimizə üçünə kimi biz bir neçə gün mənim bir qohumum var, orada qalmışıq İsa bəyin bir yerdə. Sonra İsa bəyin Fəxrəddin bəy var, sonra tanıyardınız. Onun bağında qalmışıq, Bağrovun. Yəni təxminən bir 15 gün idarə heyətinin bir çox üzvləri məhvi şəraitdə qalıb bilir, gizləniblər. Amma İsa bəyin... Çünki 23 gecəsi mənim evimə, bayaq ev ünvanımı təsadüfən xatırlatmadım. İlk dəfə deməli, əskərlər o vaxtı gəlibdi və mənim həyat yoldaşımı və əmimi, o dövrdə əmim Bursa müəllimidir, Bursa gəlibmiş, onu həbs ediblər. Yəni, bütün evlərdə mən başqalarının hamını deyə bilmərəm, şəxsən mənim evimdə gecə saat 22 gecəsi, yəni həmin günü abla olub təkrar eləyəm əmimi, əmimin də yaşı bir xeyri olardı, 60 yaş olardı o vaxtı və həyat yoldaşımı həbs ediblər.
evdə cibdə axtarış edib, güya silahla və s. axtarılarmış, ruslara barıb axtarışı. Sonra gedən proseslər müəyyən gedəndən sonra Mütəllibov artıq birinci katib təyin olunandan sonra ölkədə daxili siyasi vəziyyət dəyişibdi. O dövrdə Salayevin, Eldar Salayevin və Anarın rəhbərliyi ilə buradakı Rus demək o işğal deyək ya hərbi qüvvələrin rəhbərliyi xalq cəbhəsinin rəhbərliyi ilə əlaqəyə giribdi və artıq bu sonraki proseslər baş verir. Təbsilər yanıbdır, bəziləri buraxılıbdır. Etibar, Rəhim, Nemət sonra həbs olunanlardan birlikdə isə Moskvaya aparılıbdır. Və digər başqa, Moskvaya aparılan başqa digər şəxslər də vardır. Rəhmətlik Xəlil Rza və digərləri. Və o dövrdə Eldar Salayevin və Anarın vasitəçiliyi ilə xalq cəbhəsinin rəhbərliyi və o dövrdə artıq hakimiyyətə gəlmiş Ayaz Mütəllibov və digər başqa respublika rəhbərliyi və Rusiyadan buradakı nümayəndələri ilə müəyyən təmaslar qurulubdur və baş verən hadisələrdə məlum olduqdan sonra. Yəni, bu şəkildə o. Fəhəm Bey, çox qısaca, həmin gecə haradaydınız 20 yanvar gecəsi? Mən, İsa Bey'in bir yerdə idiniz. Mən 20 yanvarda Azərbaycan Xalq Cəbhəsi İdarə Heyətinin Azərbaycan Xalq Cəbhəsinin qərargahında məsul nümayəndəsi olmuşam, növbətçisi olmuşam, 3-4 dəfə şəhərdə olmuşam, o cümlədə bunu yəni növşünü deyirəm, çünki bir xeyli bu arədə əvvəl bilirlər bunu və yazıblar da, o cümlədən bu Səlyan qazarmasında, məndən başqa orada olub Vurğun Əyivov, Sabit Bavrov, biz növbətçi olmuşuq, əsas qrupun rəhbər növbətçisində mən olmuşam və ölkədə demək, ümumi tətilin başlanması, ümumi müqavimətin başlanması, Komünist Partiyasından kütləvi şəkildə çıxmalar və s. barədə göstərişləri mən vermişəm. Xalq Cəbhəsi İdarə Heyətinin adından. Komünist Partiyasının bu partiya biletini yandırma məsələsi? Yəni, bütövlükdə o dövrdə hakimiyyətin baykotu, ümumi tətilin elan olunması və s. barədə göstərişlər Xalq Cəbhəsinin qərargahından verilibdir. Xalq Cəbhəsinin qərargahı səhərə qədər demək açıq olubdur. Təxminən saat 2-3. Niyə Rəhim Qazi ilə Neymət deyir ki, heç kim olmuyor? Onlar danışdığını heç özləri də bilmirlər, nədən danışırlar. Hər şeydə fikirmək lazım deyil. Adam yaşlaşdıqca, çünki burada bu yüzlərlə adamın şahidliyi ilə, iştirakı ilə olan özləri o Milli Şurada yəni, onlar necə yatırlar o qərargahı. Orada bir nəfər qalmıyor, bu heç. Tınçqaların canını da atıb gediblər. O vaxtı orada demək, iki, amma Xalq Cəbhəsinin ləğv olunduğunu, Xalq Cəbhəsinin özünü buraxdığını deyirlər. Ay, yox, indi ola bilsin. Ha, amma Milli Müdafiə Şurasının sədrindən danışdınız. Əbülfəz heç nə olub? Bilirsiniz necədir? Bu, toxtaram bu məsələyə. O sessiz deyən məsələlər, indi biz hələ ölməmişik və yaxud bu yuxarıda qeyd elədiyim kimi. Bu məsələlər burada kifayət qədər obyektiv materiallar var. Elə millətin bir hissəsi dastançıdır da. Siz danışmırsınız, danışmırsınız. Siz də danışın, İsa Bey də danışsın. Bu dəfələrlə danışmır. İtibar Məmmədov danışmır ümumiyyətlə. İtibar, ümumiyyətlə danışmır. Ola bilsin, etibara sərf eləmir. Amma, deməli, bu məsələlər burada dəfələrlə danışılıbdır, Əvəz bəy. Bunlar bu barədə yazılıbdır. Bu barədə, necə deyərlər, bütün o mən deyirəm, bu materialların olması dəfələrlə deyilibdir və bu materiallar var. İndi, bilirsiniz, bu bəzilərinin beyni alizu işləyir. Lab istəyirsən konkret olaraq hansısa bir, məsələn, kaset gətirir, qoy, deyəcəklər kinodur. Yəni, belə adamlar var da, bunu bu şəkildə olur. Qaldı ki, bu 20 yanvar gecəsi məsələsi barədə. Çoxlu xeyri burada mənasız şeylər danışırlar. Nağıllar danışırlar, qərəzdən özü də həm də böhtanlar. İdarə heyəti saat 12-1-ə işləmişə qədər, o cümlədə idarə cəbhənin sədri qərəyət olub. Saat... Əbülfəz bəy. O cümlədən Əbülfəz bəy. Mən yeri gəlmişəm bir şey deyim. O 20 yanvar ərəfəsi və 20 yanvardan sonraki günlərdə Azərbaycan Xalq Cəbhəsi İdarə Heyətinin fəaliyyətini araşdıran komissiya yaradıldı. O komissiyanın rəhbəri olub rəhmətlik vəkil demək Səməd Fənalov. Komissiyanın materialları Etibar Məmmədov, Rəhim Qaziyev azad olunana qədər həbsdən müzakirə edilməyibdir. Əbülfəz İlçibəyin demək tapşırığı təklifi ilə.
Etibarla Rəhim həbsdən çıxandan sonra xalq cəbhəsinin 2 ya 3 xüsusi qapalı məclisi həyata keçirilibdir və bu komissiyanın materialları məclisdə dinlənilibdir. O komissiyanın materialları var. O cümlədən o Milli Müdafiə Şurası haqqında, kimin harda olması haqqında, kimin nə deməsi haqqında. Mən ortada olan materiallardan sizə məsləhət görə bilərəm. Bu Ağdaş konfransında, Ağdaş məclisində, sessiyasında, məclisin sessiyasının stenoqramı çap olunubdur. Siz o dövrdə bizim fəaliyyətimizi indiki müxalifətin indiki vəziyyəti ilə müqayisə eləməyin. O dövrdə kifayət qədər ciddi və samballı şəkildə bu məsələlər demək həyata keçirilirdi. Redaktor da mənəm. Və Ağdaş məclisinin də kasetləri var. O sizdədir, orada var mı? İndi də var mı hamısı? Konfer götürdük. İstifadə edir. Demək, istifadə yox, ben deyirəm, o stenogramı hələ o dövrdə də çap olunur. O dövrdə. Demək, 90-cı ilin fevral ayında, fevral ayının 5-də Ağdaşda məclis olubdur. O məclisdə İsa Qəmbərin idarə heyətinin fəaliyyəti haqqında hesabatı dinlənilibdir. Onun müzakirəsi keçirilibdir. Verirəm mən onu sizə, o hissəni. Yəni, nəyi demək istəyirəm? Çox o danışılan, qərəzli məsələlərdən biri idarə etdim deyil. Mən özüm haqqında deyidim yəni. Mənə qarşı sözün doğrusu bir irad olan yoxdur. Hamı bilir ki, bəna... Digər məsələlərdə, digər adamları da saxlayır. Yox, yox, qoy, bunu deyim ki, burada söhbət gedir. İdarə heyətinin, deməli, xalq cəbhəsinin sədri və idarə heyəti qərargahda olubdur. Saat 10 dəqiqə işləmiş birə artıq şəhərə qoşun girməsi haqqında məlumatlar daxil olandan və atəş səsləri eşidiləndən sonra, çünki stadiondan da çıxmışlar, yaxın idi o vaxt görəcək. Çıxandan sonra idarə heyətinin qərarı ilə xalq cəbhəsinin sədri və digər heyət üzvlərinə tapşırılıb ki, onlar evə geçsin, 3 nəfər Fəna Hüseynov, Sabit Bağırov və Buruq Nəyirov qərargahda qalıb. Digərlərinə isə deyilib ki, demək, özləri bildikləri yerlərə geçsinlər və dünyaya və o cümlədən demək, bu hadisələr barədə məlumatları versinlər. İdarə heyətinin, qərargahda olan üzvlərinin idarə heyətinin üzvləri ilə əlaqəsi olubdur. O cümlədən İsa Qəmbərlə əlaqəsi olubdur. Və o günü həm Yusif Səmədoğlu, həm İsa Qəmbərin bir neçə dəfə Azadlıq Radiosu ilə çıxışları olubdur. Gecə, həmin gün yox. Və səhərsi gün İsa Qəmbər xalq cəbhəsinin qərargahına gəldi. Biz hadisələrə ilk siyasi qiymət verən sənəd hazırlamışıq. Onu prezident aparatının, o dövrdə prezident aparatı deyildi, Mərkəzi Komitənin binasının qarşısında İsa Qəmbər idarə heyətinin qərarını oxuyubdu. Bəyanatını veribdi, bu hadisələri işğal adlandırıbdı, xalqı müqamətə səsləyibdi. Yəni, hadisə mahiyyət bundan ibarətdir. İndi on minlərlə insanın gözü qarşısında baş vermiş hadisələrə bir də görsən, mənim dostum Sərdar bəy kimi, Əli Vəli kimi gəlib elə suallar verirlər ki, bu qardaş kimdirsə, adam müəttəl qalır. Cavid Məhəmmədzadə deyir ki, Pənah bəyi salamlayıram, amma unutqan insandır. Baş nazir olmamışdan öncə atamla dostluq edirdi, Biləsuvarda imam verdi Məmmədov. O Biləsuvara gələndə atam günə onu qoruyurdu, ona dəstək olurdu. Çörək kəsiblər dəfələrlə yadımda idi uşaq. Uşaqda uşaq olsaydım da. Amma baş nazir olduqdan sonra unutdu o dostluğu, yenə də hörmətim böyükdür. Unutqanlı olubsa bu bizim günahımız. Müasir indiki dövrlə bağlı da bir iki suallarımız var, ondan da yekunlaşdırıq. Deməli, Fikrət Cəfərli soruşur ki, çox hörmətli Pənah bəyi salamlayır, ona uzun ömürcan sağlığı və demokratik Azərbaycan naminə apardığı mübarizələ uğurlar arzulayıram. Hörmətli sabiq baş nazirə 3 sualım var. Onun səmimi insan, siyasi xadim olduğunu bilirəm və inanıram ki, suallara da səmimi cavab verəcək. 1. Hal-hazırda hakimiyyətə qarşı mübarizə aparan siyasi liderlərin içərisində ən populyar hansıdır? 2. Sizcə seçki dövrü az görünüb, çox nəticə əldə etmək taktikası, yəni bulağın suyla bağlı tutmaq fəlsəfəsi yenə də aktualdırmı? 3. Siz konkret olaraq qarşıdan gələn 2018 prezident seçkilərində müxalifətin indidən vahid namizəd adı altında birləşməsinə necə baxırsınız? Bu, İmanlı Məhəmməd də 2018 məsələsinə toxunub. Pənah bəy, 2018 prezident seçkilərində müxalifətdə vahid namizədi kimi görmək istəyirik şəxs kimdir? Demək ki, Fikrət Cəfərinin birinci sualı belə oldu ki, kim populyardır? Hal-hazırda hakimiyyətə qarşı mən var. Konkret olaraq sosioloji soru aparmamışam. Əlimdə də belə bir material yoxdur.
Amma öz müşahidələrim əsasında deyə bilərəm ki, hal-hazırda protest elektoratı və narazı kütlə içərisində müxalifət adına ən populyar olan Ağacıbə və Əlikərimdir. Mənim deməli fikrimə görə, yəni bu da bir neçə səbəbdən ibarətdir. Həm həqiqətən son illərdə Xalq Cəbhəsi Partiyası və Əli Kərimli fəal şəkildə bu iqtidara qarşı mübarizə aparır. İkinci tərəfdən bu iqtidar da demək Əli Kərimliyə və Xalq Cəbhəsinin üzərinə gedir. Yəni bu iki şeyin bu məsələdə demək rolu var. Mənim yuxarıdakı o fikrimi ifadə elədim ki, mən hesab edirəm proses genişləndikdən sonra və demək yəni geniş kütlələr artıq fəal şəkildə siyasi meydana gəldikdən sonra o prosesin lideri olmaq şansı daha çox Səqəmbərindir. Yəni bunu qeyd edirəm. Ola bilər ki, yəni tamamilə demək istisna deyil ki, bugün ortada olan digər şəxslərdən və yaxud ola bilsin hətta bugün o qədər də bizim tanımadığımız şəxslərdən də kiminsə belə bir şansı yaransın. Bir daha təkrar edirəm, bu məsələlərdə konkret olaraq demək hansısa bir demək fikir söyləmək bir qədər çətindir. İstənilən halda Azərbaycanda qalan, Azərbaycanda mübarizə aparan şəxslər lider olacaq. Yəni mən kənarda deyirsiniz. Yəni mən kənardan, xaricdən və s. olan hansısa bir şəxsdən Rəsul Quliyev bunun demək bariz nümunəsidir. Çünki Rəsul Quliyev kifayət qədər populyar olub, kifayət qədər tərəfdarları olub və kifayət qədər də deməli hesab edirəm ki, yəni onu müdafiə edən şəxslər olub, şanslar olub, amma konkret nəticə demək məlumdur. Azərbaycanda olmaq, Azərbaycanda mübarizə aparmaq lazımdır. Bu adamların demək haqqı və şansı daha çox olacaq, xalq da onları müdafiə edəcək. Demək, sonra demək 2018-ci il demək seçkilər barədə. Ölkədə gecikmir mi? Ölkədə ümumiyyətlə deməli 2000 hər hansı bir seçki əhval-ruhiyyəsindən, mühitindən, xüsusən bu vitse prezident məsələsindən sonra və indi hal-hazırda həm dünyada, həm ölkə daxilində yaranan övqatı nəzərə alaraq ümumiyyətlə seçkidən danışmaq gəlin etiraf eləyək ki, o cümlədən prezident seçkinə hazırlaşmaq artıq və seçki ümumiyyətlə mexanizmi ilə hakimiyyətin dəyişməsi məsələsində ciddi bəhs eləmək, diskussiya aparmaq kifayət qədər qeyri ciddi görünür. Və bir qədər də demək, mən ona görə də hesab eləmirəm ki, vəziyyət əhəmiyyətli bir şəkildə dəyişməsə, ümumiyyətlə hansısa bir indiki siyasi müxalifətdən kimlərsə bu seçkidə iştirak eləmiş olsun. Baxmayaraq ki, o baxımdan yəni, indi hər şeyi bir kənara ataraq 2018-ci il seçkilərinə güya seçki kimi konkret klasik sözün mənasında hazırlaşmaq bir qədər cəfəngiyyatdır və mənasız bir şeydir. Amma bunu qeyd edirəm deməklə yanaşı. Bu 2018-ci ili də demək, orientir kimi götürərək müxalifət daxilində birləşmənin və bir araya gəlmənin yollarından və üslubundan biri kimi müxalifətin prezidentliyə namizədində 2018-ci seçkilərin adını çəkməkdir, ümumiyyətlə adını çəkməkdir olar. 2018 müxalifətin prezidentliyə vahid namizədinin seçilməsi istiqamətində prosesi başlatmaq lazımdır. Bu gecikilir. Olsun olmasın. Bu gecikilir. Bəli, bu 2018-ci ildə olacaq, 2020-ci ildə olacaq, ya bu il olacaq, ya bu il olacaq, dəxli yoxdur. Amma müxalifətin prezidentliyə namizədliyinin müəyyən olunması prosesini başlatmaq lazımdır. Vahid namizədliyinin. Bunu mənim şəxsən yanaşmam, bunu müxalifətin bir araya gəlməsi və bir əməkdaşlıq formatının formalaşması kimi demək mən görürəm, yeri gəlməyəm. Gəlmişkən, bizdə bu müəyyən partilər toplaşır həftədə iki dəfə bir məşvərətçi. Azadlıq bloku da? Yox, azadlıq bloku yoxdur. Ümumiyyətlə, heç bir təşkilat, heç bir təsisat yoxdur. Sadəcə müəyyən bəzən 8, bəzən 9, bəzən 12 partiya sədri, partiya adına indi, sədri adına demək, mövcud olan insanlar toplaşırlar və fikir mübadiləri aparırlar. Heç bir təşkilat. İndi artıq onun o formatdan başqa format demək aparırlar. O həmin formatda olan demək siyasi partiya sədrləri belə bir demək təşəbbüslə çıxış ediblər və belə bir fikir var. Bu hazırlıq gedir ki, bayramdan sonra belə bir iş başlansın. İndi gözlənilən oldu ki, o yüzdə olan adını çəkdiyim o cümlədən şəxslərin də bu məsələyə qoşulub rəy verməsini heç kəs gözləmir.
və çox böyük ehtimalla əslində demək bu onlar ilkin növdə razı olmayacaq, amma hər halda ictimaiyyətin, yəni siz bu işə razı olan qüvvələrin siz sadəcə iştirakı ilə belə bir demək proses başlansın. Burada deməli ayrı-ayrı şəxslərin dinlənilməsi, platformaların dinlənilməsi kim istəyir öz namizədini irəli sürsün məsələn. İndi bu əlbəttə ki məsələni absurda çevirmək olmaz təbii ki. Yəni təbii ki burada müəyyən standartlar, müəyyən kriteriyalar olacaq. Amma bu proses başlansın və bu müxalifətin bir daha təkrar edilən bir araya gəlməsi üçün bir format ola bilər. Başqa formatlar da ola bilər, başqa təkliflər də ola bilər, başqa təşəbbüslər də ola bilər. Çünki müxalifətin vahid liderini seçək ifadəsi bir qədər doğru deyil mənim fikrimcə və əlverişli də deyil. Amma müxalifətin prezidentliyə vahid namizədini müəyyən edilməsi hələlik heç kəsin adını çəkməyərək, indiki halda heç kimi müəyyən eləməyərək bir proses kimi başlatmaq və sonda həqiqətən ola bilsin ki, kiminsə üzərində dayanmaq da mümkün olacaq. Belə bir ideya, belə bir fikir var. Konkret olaraq, demək, axırıncı o baxımdan da indidən kimin adını çəkmək, kimin demək, yanına getmək, kimə səs vermək kimi qoyulması doğru deyil. Təəssüf ki, yəni, mən bunu ifadə eləməliyəm. Bizim ciddi problemimiz bu real ortada müəyyən strukturlara malik, tərəflərlərə malik, müəyyən populyarlığa, reytingə və cəmiyyətdə də müxalifətin qəbul olan qüvvələrin pərakəndə şəkildə qalması və olmasıdır. Mən hesab edirəm ki, burada mən bir daha bunu bir dəfə müsahibatda bir tədbirdə iştirak edib demişəm, bunu da səsləndirirəm. Mən hesab edirəm ki, bu vəziyyət yuxarıda bu bizim digər suallarda ifadə etdiyim fikirlərə görədir. Birinci növbədə isə qəmbərin vəzifəsidir. Səqəmbərin üzərinə düşür və müxalifətin bu vəziyyəti üçün demək, əsas haqqı hesab istənilməsi adam da, şəxs də səqəmbərdir. Bir. İkincisi, deməli, əl kəlinin üzərinə düşür. Çünki yuxarıda qeyd elədiyim kimi, bugün ən populyar demək, müxalifət adına və təşkilatı, fəaliyyəti və s. məşğul olan imkanları olan Əli Kərimlidir. Üçüncü məsələn Cəmil müəllimdir ki, indi konkret son prezident seçkilərində kifayət qədər ciddi bir performans qoydu ortalığa və tanındı, hörməti var, nüfuzu var. Məsələn Cəmil müəllimdir. Sonra bizim hörmətli ziyalılarımızdır, hörmətli bizim fəal bu qeyri-hökumət təşkilatlarında olan tanınmış müəyyən adamlarımızdır, gənclik hərəkatı liderlərimizdir və s. Mənim ümidim və istəyim nədir? Mən açığı güya adını çəkdiyim şəxslər bir gün artıq öz məsuliyyətlərini başa düşüb bir araya gələcəklər. Bir şəkil çəkdirib heç olmasa bir yerdə nümayiş etdirəcəklər və halk da ruhlanacaq ki, bu müxalifət bizim öndə gedilənimiz araya gedib deyə buna artıq ümidimi itirmişəm. Və o yuxarıda siz bəzi məsələlərdə, bəzi suallarda toxundu, artıq adam bir təşəbbüslər sürməyə, fəaliyyət göstərməyə də bir həvəs göstərmir. Çünki dərhal onu başqa cür yozmağa və başqa cür demək, ən yaxşı halda güya kimlərsə, məsələn, Pənah özünü siyasi səhniyə gətirmək istəyir və s. bu kimi, hələ bu yaxşı bundan ibarətdir. Bu şəkildə deyən adamlar tapılacaq və bu cür demagoji adamlar, biraz da xəstə adamlar o qədər çoxalıb ki, bəzi abrına, həyasına qısılmış sağlam adamlar səsini kəsib oturublar bir tərəfdə. Bu sağlam düşüncəli adamlar hərəkətə gəlməlidir nəhayət ki. Mənim ümidim niyədir? Mənim ümidim ondan ibarətdir ki, bu iqtidarın apardığı bu siyasət ki var və gedən proseslər ki var, əvvəl axır bu kütlələri bir hərəkətə gətirəcək, fəaliyyətə gətirəcək. 5.000, 10.000, 15.000, 20.000 adam bir arada olanda həmin o müxalifətin liderlərində, liderində və s. seçmək, müəyyən edilmək olacaq. Bugün kimin üzərində dayanmaq və ya kimin qabaqda olub olmasından rəncidə olmaq və s. narahat olmağına dəyməz. Yəni o baxımdan da demək çalışmağımız da oldu, istədiyimiz də oldu, ümidimiz də oldu, arzumuz da oldu ki, bu kütlənin müəyyən o fəal azlığı olan hissəsi heç olmasa mühkətə gəlsin. O dediyimiz prosesin də məqsədi bundan ibarətdir. Orada fikirlər səslənsin. O əlahəzrət xalq, mən xalq deyəndə bütün xalqın nəzərdə tutmuram və proseslərin məsuliyyəti də xalqın üzərinə qoyanlardan nifrət edirəm. Öz acizliyin, öz demək, iş qabiliyyəti olmamağın xalq passivdir, xalq yəni bizim, deyək ki, mənim bacılarım və yaxud kimlərinsə anaları hərəkət ölkədə siyasi demokratiya yolunda mübarizə aparmalıdır. Sən demə ona görə biz bu vəziyyətdəyik ki, güya bu su dalında, nə bilim, piştaxt arxasında ya dəzgah arxasında ya harada olan adamlar sən demə passivmiş. Bu işin üzərinə düşən adamlar, mən onları nəzərdə tuturam. Xalq deyəndə də xalqın o hissəsini nəzərdə tuturam. O adamlar hərəkətə gəlsə, o adamlar öz sözlərini desə, o bugün hərəsi bir tərəfdə oturub, gecə gündüz o virtual aləmdə vaxtını keçirib, enerjisini sərf edib, qiymətli fikir və düşüncələrin və necə deyərlər, dahiyanə addımların
bu həyata gerçəkliyə, meydana küçüyə getirmek proseslerini biz görəcəyik. Virtual aləmdə çıxmaq lazım. Yani bu baxımdan belə bir buna ihtiyaç var. Bu barədə danışmaq lazımdır. Bu barədə demək lazımdır. Şəxsən mənim ben de bir kompleks falan yoktu. Kim ne deyir desin? Bu Azərbaycan siyasi səhnəsində mənim qədər üstlərini, haqlı haqsız, heç mən demirəm hamısı yalandır veya hamısı haqsızdır. Haqqında üstlərinə çamur atılan, pis söz deyilən və s. yoxdur. Burada da çox şeyler var. Mən elə ortadayım və öz sözümü də deyirəm və deyəcəm də və bizim nəsil, bu bizim nəslin borcudur. Bilirsiniz, gənc nəsil ki var, 20-30, hələ onların qəhrəmanlıq göstərməyə, fədakarlıq göstərməyə vaxtı var. 40 il, 50 il, 60 il. Bugün 60 yaşı olan, 50'den keçmiş proseslərdə iştirak edən adamlar neyi gözləyir? Mən onu başa düşürüm. Neyi gözləyir? 5 il, 10 ildən sonra, mən bir dostum vardı bu yaxında, bizim dövrdə icra hakimiyyətlərinin birinin başçısı olub. Baxdım, gördüm, elə mənim kimi yaşdaşıb, belə də elə hiss olunur. Nəylə məşğul olursan, dedim, mən nəylə məşğul olurum? Pulum var, dedim, nəviyə nəticəyə qoyub getməyə. Dedi, yox, getməyə sonra ad qoy get də. Sən nəvin desin ki, sən öləndən sonra, mənim falan babam varmış, o falan işi eləyib. İndi bilirsiniz, bu biraz pafos olmasa, demək, bir hamımız bir 10 il, 15 il indi, o da Allah ömrü versə, hamımız gedəcəyik. Bu prosesin necə ki Qarabağı bu zamanların üstünə qoyub getmək əsraflıqdır. O cür düşünmək ən azı. Yəni kim düşünürsə ki, biz nə isə eləmişik, indi də Qarabağı bu gənclər azad eləsin, qılsın gitsin. Eləcə də bu vəziyyəti dəyişməyi də bu gənclərin üzərinə qoymaq, onunla da bizə əsraflıqdır. Yəni mənim yanaşmam bundan ibarətdir. Bizim nəslin bu məsuliyyətidir. Biz bu bütün gördüyümüz bax mən hamını pisləmək istəmirəm. Böyük işlər görmüşük. Çox böyük işlər görmüşük. O işləri ki hələ çoxlar ondan roman da yazacaq, dissertasiya da müdafiə edəcək və s. Amma bunlarla yanaşı həm də bu vəziyyətə bizim məsuliyyətimiz nəticəsində gəlib düşmüş vəziyyətdir və bu vətəni, bu torpağı, bu xalqı, bu milləti bu vəziyyətdən çıxarmaq da bizim borcumuzdur və inşallah çıxardacağıq borcumuzdur. Çox sağ olun. Təşəkkür edirəm.